Qəbələnin çarxana kəndində şəhid Azər Musuzadənin xatirəsini əbədləşdirmək məqsədi ilə onun oxuduğu Elbrus Məmmədov adına tam orta məktəbdə anım tədbiri keçirilib. Tədbirdə Şəki Zaqatala Regional Təhsil İdarəsinin Qəbələ Təhsil Sektorunun müdiri Arifə Bayramova, Qəbələnin Səsi Ədəbi Məclisinin üzvləri, Dünya Azərbaycanlıları Mədəniyyət Mərkəzi Sabitlik və İnkişaf Mərkəzi Qəbələ Rayon Nümayəndəliyinin rəhbəri Təranə Alməmmədova, Şəhid Azər Musuzadənin valideynləri, şəhid ailələrinin üzvləri, o cümlədən müəllimlər, şagirdlər və media nümayəndələri iştirak ediblər. Öncə Azər Musuzadənin valideynləri atası Çingiz Ədilov və anası Qızbəs Ədilova məktəbdə onun adını daşıyan sinif otağına daxil olublar və şagirdlərin şəhidin ömür və döyüş yolu haqqında təqdim etdikləri məlumatları dinləyiblər. Azərbaycanın Sukovşin qəsəbəsinin işğalda azadlığı uğrunda gedən döyüş əməliyyatlarına qatılan şəxsi igidliyi və şücaəti nümayiş etdiyinə görə Azərbaycan prezidenti İlham Əliyev 24-22 tarixli sərəncamına əsasən Azər Musuzadə uğrunda Sukovşin azad edilməsinə görə minnətdar ilə təltif edilir. Sonra Elbrus Məmmədov adına Çarxana Kənd Tam Orta Məktəbinin Uşaq Birliyinin rəhbəri Günel İslamova tədbiri açıqlayan edib. Ardınca Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Bundan sonra isə şəhidlərin xatirəsinə ehtiram əlaməti olaraq bir dəqiqəlik sükut elan edilib. Ardınca tədbirin aparıcıları 1918-ci ilin 25 iyun tarixində Qəbələnin Şəfili kəndində doğulmuş və 2020-ci ilin 30 noyabr tarixində Suqovuşanın azad edilməsi uğrunda aparılan döyüşlərdə qəhrəmancasına şəhid olmuş Azər Musuzadə haqqında tədbir iştirakçılarına müəyyən məlumatlar veriblər. Sonra məktəbin 8, 9 və 11-ci sinif şagirdlərinin ifasında Azər Musuzadənin erməni təcavüzkarlarla döyüşərək qəhrəmancasına şəhid olmasına aid dramatik səhnə və ədəbi kompozisiya nümayiş etdiriblər. Ardınca məktəbin 5-ci sinif şagirdləri şəhidlərə həsr olunmuş bayatlar söyləyiblər və tədbirdə iştirak edən şəhid anası Şəhla Şirinova da onlara qoşularaq bayatı deyib. Yol verin balalarımız gəlsin, dönməyin daşa dağlar. Bundan sonra isə məktəbin 2-ci sinif şagirdi Duyğu Məmmədova əvvəlcə Azər Musuzadəyə həsr olunmuş şeir söyləyib, sonra isə mahnı təqdim edib. Ardınca məktəbin 8-ci sinif şagirdləri şəhid adının müqəddəsliyi barədə ibrətamiz kəlamlar söyləyib və Xudayar təsnifini ifa ediblər. Sonra söz tədbirdə iştirak edən qonaqlara verilib. Qəbələ Dini İcmasının nümayəndəsi Mehman Şəfiyev çıxış edərək şəhid Azər Musuzadənin xatirəsinə həsr olunmuş tədbirin önəmini vurğulayıb və şəhid ailələrini təmsil edən şəxsləri bir-bir tədbir iştirakçılarına təqdim edib. Aprel şəhidi Sahil Şirinovun anası Şəhla Şirinova tədbirdə çıxış edərək bildirib ki, yaşadığı Bum qəsəbəsindəki məktəblərdə də belə tədbirlərin keçirilməsini arzulayır. Şəhid Azər Musuzadənin atası Çingiz Ədilov və anası Qızbəs Ədilova da tədbirdə çıxış ediblər və həm təşkilatçılara, həm də qonaqlara öz dərin minnətdarlıqlarını bildiriblər. Dünya Azərbaycanlıları Mədəniyyəti Mərkəzi Sabitlik və İnkişaf Mərkəzi Qəbələ Rayon Nümayəndəliyinin rəhbəri Təranə Alməmmədov isə öz çıxışında şəhid Azər Musuzadəyə həsr edilmiş tədbirin ictimai mənəvi əhəmiyyətinə diqqət cəlb edib və belə tədbirlərin keçirilməsinin vacibliyini vurğulayıb. Tədbirdə çıxış edənlər arasında şəhid atalarından Əbülfəz Abdurrahmanov və Cəlil Səfərçinov da olub. Onlar şəhid oğulların vətən qarşısındakı xidmətlərinin ölkəmizin ərazi bütövlüyünün təmin edilməsindəki həlledici rolunu xüsusi olaraq nəzərə çatdırıblar. Və şair Cəlil Səfərçinov tərəfindən dramatik səhnədə Azər Musuzadənin anasının obrazını yaradan məktəbliyə kitabda hədiyyə edilib. Tədbirdə Şəki Zaqatala Regional Təhsil İdarəsinin Qəbələ Təhsil Sektorunun müdiri Arifə Bayramova da çıxış edib. O bildirib ki, Qəbələdə fəaliyyət göstərən orta ümumi təhsil məktəblərində şəhid adının əbədləşdirilməsi istiqamətində mədəni kütləvi tədbirlərin sayı daha da artırılacaq və gənc nəslin vətənpərvərlik tərbiyəsinin gücləndirilməsi sahəsində göstərilən təşəbbüslərə yeniləri də əlavə olunacaqdır. Elbrus Məmmədov adına Çarxana Kənd Tam Orta Məktəbinin direktoru Rəsmiyə İslamovu da təhsil sektoru müdürünün fikirlərinin tərəfdarı çıxaraq, məktəbdə vətənpərvərlik tərbiyəsi sahəsindəki cari və perspektiv planlardan danışıb, qeyd edək ki, tədbirdə müəllimlərdən İxtiyar Hüseynov və Azad Hacıyev, o cümlədən jurnalist Bibixanım İsayeva da çıxış edərək, şəhid Azər Musuzadənin xatirəsini ehtiram əlaməti olaraq təşkil edilən tədbirin böyük ictimai mənəvi əhəmiyyət daşıdığını söyləyiblər. Tədbirdə Qəbələnin Mamaylı Kənd Tam Orta Məktəbinin müəllim və şagirdləri də iştirak
ediblər. Məktəbin müəllimi Mehbarə Mehdiyeva çıxış edərək tədbirin onlarda böyük təəssürat doğurduğunu bildirir və Mamali kənd tam orta məktəbinin şagirdlərinin təqdim etdikləri ədəbi kompozisiya Şəhid Azər Musadənin müqəddəs ruhuna bir töhfə olub. Tədbirin sonuna yaxın Elbrus Məmmədov adına Çarxana kənd tam orta məktəbinin 5-ci sinif şagirdləri Millətim adlı mahnını, 7-ci sinif şagirdləri isə Şəhid Azər adlı şeiri təqdim ediblər. Sonda Qəbələnin Səs Ədəbi Məclisinin üzvü Mirhəsən Ağayeva söz verilib və tədbir 8-ci sinif şagirdi Ədilə Əliyevanın təqdim etdiyi mahnı ilə yekunlaşıb.